Avropa sonuncu dəfə yalnız 2-ci Dünya müharibəsi vaxtında sarsılanıb. O nəslindən qalanlar barmaqla sayılacaq qədərdir. Müasir onun illiyin gəncliyi isə belə demək mümkünsə, yenilliyi üçün darıxıb. Onlar heç iqtisadi böhran bəhanəsi olmadan belə nəsə törətməyə həvəslidlər. Məsələn, son 5-6 ildə əsasən Fransa və Almaniyada gənclərin gecələr küçələrdə onlarla avtombelə o durması elə də ciddi bir səbəbdən görünmürdü və az qala əyləncəyə bənzəyirdi. İdeoloqlar buna səbəbini yaxşı bilirlər. Atmosferdəki gərginlik ildırımın çağırmasından sonra sakitləşdiyi kimi, gənclik enerjisi də buna ehtiyac duyur. Darxan kütlənin ya əlavə enerjisini dağıtması üçün imkanları olmalı, ya da başı nəyəsə qarışmalıdır. Başı nəyəsə qatmaq istəyən bu günün Avropalı gənci isə narkotik maddələrə meyllənir. Əslində bu meyl təkcə Avropanın deyil, bütün dünyanın bəlasıdır, amma Avropada buna imkan yaradılmış kimi görünür. Məsələn, Berlində hər hansı bir gənc bilir ki, şəhərin hansı guşəsində çox asanlıqla narkotik maddə ala bilər. Bu guşələr heç uzaqda da deyil. Bura Berlinin adına Kreuzberg deyilən mərkəzi rayonlardan biridir. Bu da həmin rayonda gənclərin toplaşdığı parkdır və bu park narkotik maddələr satılan onlarla yerdən biridir. Afrikalı gənclər heç çəkinmədən parka girənlərə işarə ilə öz məhsullarını təklif edirlər. Müştərini bir az kənara çəkib ona narkotik mal satırlar. Müştərilərin bəziləri elə parkda rahat həyləşib aldığı malın dadına baxır. Bütün bunlardan polisin xəbərsiz olması çox gülünc görünə bilər. İstənilən cəngiz bu parkda narkotik satıldığını deyə bilirsə, bizim kameramız bu kadrları çəkə bilirsə, peşəkarlığı da ad çıxarmış Alman polisinin bilməməzliyi inandırıcılıq görünmür. Düzdür, polisin bu kiçik narkalı vericilərlə əl bir olması da ağla sığmazdı. Alman polisi adına belə ləkə gətirməz. Bəs onda səbəb nədir? 20 edən Astrid Leicht bir izah edir. Also, die Polizei ist ja auch äh, sehr aktiv im öffentlichen Raum, also versucht ja auch den Drogenhandel zu unterbinden. Für uns ist es wichtig, dass wir uns mit der Polizei abstimmen. Wir haben äh, gemeinsame Ziele, das ist eben auch der Schutz der Bevölkerung und die Sicherung der öffentlichen Ordnung. Wir haben aber natürlich auch Ziele, die unterschiedlich sind oder wo wir unterschiedliche Prioritäten haben. Demokratiyanın bu təzahürü ciddi fəsadlara gətirib çıxara bilər. Xanım Layxdan rəhbərlik elədiyi Fix Punkt təşkilatı elə bu problemlə məşğuldur. İşçilər təşkilatın xüsusi avtobusları ilə şəhərə çıxıb narkomanlara yardım edirlər. Həftənin müəyyən günlərində avtobuslar şəhərə çıxıb məlum, öncədən məlum olan nöqtələrdə dayanırlar və ehtiyacı olanlar yaxınlaşıb avtobusdan istədiyi məlumatları və mə'lumatları ala bilirlər. Wir machen in erster Linie sozialarbeiterische Hilfen, Grundversorgung für drogenabhängige Menschen, äh, Wundversorgung, also sozialarbeiterische Hilfen wie medizinische Hilfen. Es geht um Infektionsschutz und geht um Schadensminimierung, Überlebenshilfen für drogenabhängige Menschen, die auf der Straße leben. Avtobus yoxdursa və yaxud xəstələr anonim qalmaq istəyirlərsə, avtomatın xidmətindən istifadə edə bilərlər. Şəhərin bir neçə yerində bu tripli avtomatlar quraşdırılıb. Başqa avomatlardan fərqi təklif olunan malların qeyri-adiliyindədir. Məsələn, bu avomatlarda 1 avroya və ya 50 sentə e, bir dəfəlik iynələr, e, damcı preparatları və distille edilmiş su almaq olar. Bunlar kimin üçün nəzərdə tutulub artıq məlumdur. Burada e, avtomatın üzərində daha bir informasiya var ki, bu da bu gün həmin bayaq söhbət açdığımız avtobusun harada olacağına işarə eləyir. Maraqlıdır ki, avtomat gizli bir yerdə deyil, ən gediş-gəlişli küçələrdə qoyulur. Burdan keçən yeniyetmənin, məktəblinin həmin avtomatı görməməsi, maraqlanmaması sadəcə mümkün deyil. Belə çıxır ki, xəstənin arxamana yardım edən avtomat digər tərəfdən bu bəlanın təbliğatçısına çevrilmiş olur. Und einen Brief geschrieben an die Politiker <laughs> hier am Ort, auch an die Presse und an die Parteien, weil es hier eine unerträgliche Situation gibt in der Fußgängerunterführung. Dies sehr schlecht beleuchtet, sie ist verschmutzt. Es leben hier Menschen, die nachts die Betteln und hier nachts schlafen, ja? Man sollte sich um diese Menschen kümmern und ihnen. Birəliçlər parkdan başlayan problem sonradan daha da böyüyür, şaxələnir. Şaxələndikcə isə ortaya cavabsız suallar çıxır. Məsələn, avtomatdan iynə götürəm və ya avtobusa yaxınlaşan narkomandan heç kim narkotik vasitəni hardan əldə etdiyini soruşmur. Bizim çox az müəllim polisə nisbətən. dass wir nur arbeiten können, wenn die Polizei unsere Arbeit unterstützt und da haben wir in der jahrelangen im jahrelangen Kontakt in der jahrelangen Zusammenarbeit erleben wir doch, dass die Polizei sehr wohl auch unsere Arbeit zu schätzen weiß und uns in dem Sinne unterstützt, dass sie unsere Arbeit nicht behindert oder nicht blockiert. Demale mesele yine de polisin üstüne yönelir. Oysa kızgın alverin geçtiği bir yerden maşınla sakince geçip gider, yalnız asayiş pozulduğunda müdahil edilir. Məqsəd nədir ki, polis hamının gözünün önündə baş verənləri görmür kimi davranır. Demokratiyanın təzahürümü, gəncliyin başının qatılmasımı? Bu sualda cavabsız qalır. Şahin Abbasov, Inapoalo Aleksey Pratasov, ATV-nin Qərbi Avropa bürosundan. Həftə sonu üçün.